Mən Hüseyin İxtiyar Musoğlu. Cəbrayıl rayon Daxələvi kəndindən anadan olmuşam, orada böyümüşəm, orta məktəb orada qurtarmışam. Gecələr posta çıxırdım, orada dərsimi oxuyurdum. Sabah yaşınız var idi onun? 17. Oradan dərsimi oxuyurdum, səhər tezdən gəlirdim dərsə. Yəni belə bir vəziyyətdə yaşamışıq. Yəni o illər idi ki, həmin illərdə Cəbrayıl rayonunun özünün müdafiə dəstələri, bir də polis işçiləri. Həmin vaxtı Cəbrayıldan 12-yə yaxın erməni kəndini boşaltmışdı. 3 gün müddətinə göstəriş vermişdilər ki, 3 gün müddətinə ermənilər çıxarılmalıdır. Və çıxarıldı. 12 kənd boşaldıldı. Amma Hadrut'u boşaltmaq mümkün olmadı. Çünki o vaxtı yenə də həmişə olduğu kimi yenə də Rus yolların köməyinə çatdı, imkan vermədilər Hadrut'u boşaltmağa. Döyüşdə mənim ləqəbim, mənə ləqəbi vermişdilər Bozqurd. Bozqurd deyə çağırırdılar mənə. Çünki canavar adətən gecələr hücuma keçir. Ona görə də bizim ləqəbimiz Bozqurdudur. Siz ancaq gecələr hücuma keçirsiniz? Biz ancaq gecələr, kəşfiyyat gecələr işləyir axı. Biz ancaq gecələr işləyirdik. Ona görə də bizim kəşfiyyatın, demək, vızvodun, mənim, yəni pozivnoyumuz Bozqurdudur. Əgər rasiyada gecə saat 3-də danışırdılarsa, bilirdilər ki, Bozqurtdu danışan. Martın 4-ü 92-ci il Cəbrayılda yaradılmış Ərazi Müdafiə Batalyonuna yazıldı. Orada elan elədim ki, mən bu kətləri yaxşı tanıyıram, erməni kətləri. Dillerini də başa düşürəm. Məni verdilər kəşfiyyat rotasına. Kəşfiyyat rotasına verdilər rabitəçi, kəşfiyyatçı. Bizim ən ağır əməliyyatlarından biri, demək ki, mən danışım 28 iyun əməliyyatından. 28 iyun əməliyyatından bizə bir hərbiçi kadr, zabit kadrımız gəlmişdi. Rəhmətli Mübariz Qasımov. Mübariz Qasımov Rus hərbiçisində qulluq eləmiş peşəkar bir zabit idi. Demək, biz 3 istiqamətdən hücuma keçmişdik. Ən demək, ağır yerdən, ermənilərə ən ağır zərbə vurulan yerdən bizim rota getmişdi. Mübariz Qasımovun rotası. Mən orada həm kəşfiyyatçı kimi, həm də rota komandirinin yanında sivyazist kimi məlumat ötürmək üçün mən onun yanındaydım. O mən bir yerdeydik. Biz mənə dedi ki, İxtiyar, biz bu 70 nəfəri qırğına verə bilmərik. Ora mən tək gedəcəm, həmən təpiyə. Həmən təpədə də bir dənə erməni postu var. Ondan 500 metr sonra biri var, 500 metr sonra biri var. Həmən o axırıncı 500 metrlikdən də bizim uşaqlar onun üstünə qalxırlar. O məni qoydu. Bir 15-20 metr ermənilərin postuna qalmış. Altdan belə yuxarı qalxdıq, 15-20 metr qalmış. O məni saxladı, özü lap yaxına getdi. Bir dənə qumbara, F-adın qumbarasını atdı ermənilərin səngərinə. Və özü də girdi səngərə. Bunun dalınca mən girdim. Gördüm ki, həmin səngərdə 4 dənə erməni, Rus bayevik. 2 dənə bayevikdir, 2 dənə də neqirdir. Leşləri? Yox, yaralı vəziyyətdədirlər, ölmürlər. Yaralı vəziyyətdədirlər. Mən komandirdən icazə aldım ki, icazə ver o nayonluqun birinin qulağını kəsim. O icazə verdi mən. Çünki nəyə görə? Mənim yaxın əmmoğlu şəhid olmuşdu. Mən onu yəni heç cürə barışa bilmirdim. Hüseynov Seydalı Ağdərədə şəhid olmuşdu. Mən heç cürə onunla barışa bilmirdim və mən qısas almaq üçün, ürəyimi soyutmaq üçün mən onun qulağını kəsdim. Və elə diri-diri, yaralı-yaralı. Yaralı vəziyyəti. Mən onun qulağını cibimə qoydum. Həmin momentdə demək, ermənilər bizi gördü kətdən. Bizi ateşə tutdular, ikimizi də. Bir təhər açdıq əks tərəfə, bizi görmədilər. Mübariz mənə dedi ki, əgər biz burada qalsaq, qabaqdan gələn uşaqlar, yüksək səviyyədə, yüksək mövqedə durmuş ermənilər bizim uşaqları qıracaq. Sən dur burada bu postu saxla, tək. Mən gedirəm qabağa. Mübariz məndən aralandı, getdi, ikinci postu da götdü, üçüncü postu da götdü, tək başına. Hardasa bir... Bəlkə o postda əskərlər var idi. Əlbəttə ki, ancaq qranat atırdı bu. Avtomat işlətmirdi. Çox cəld, peşəkar bir hərbiçi idi. Ağaç, demək, sarı və əfqan formuydu o vaxt. Bizim də torpaqlar biraz yay vaxtı yanmışdı, torpaq forma seçilmirdi. Elə ki, bir növ maskirovka olunmuşdu. Çox yüksək səviyyədə manevr eləyib, 2 postun ikisini götürmüşdü. Həmin döyüşdə mən
17 dənə erməni öldürmüşdü. Mübariz Qasımov. Siz postda qaldınız. Mən o postda qaldım. Fəaliyyətiniz nə oldu? Fəaliyyətimiz oldu ki, mən Şayx istiqamətdən gələn qüvvənin qabağını saxladım. Gəlirdimi bu? Gəlirdilər, 10-15 nəfər gəlirdilər. Nə ilə qarşısını alırdınız? Ermənilərin avtomatını yığmışdım Səngərə, 6-7 dənə. 4 dənə onlarınki, bir də mənimki. Dayanmadan 5 dənə avtomatdan mən atırdım. Onlar elə bilirdilər ki, Səngərdə bir 6-7 nəfər adam var. Ancaq mən tək idim. Sonra 2 saatdan sonra bizim rezervdə dayanmış qüvvələr, hansı ki bizlə bir yerdə... 2 saat ikiniz o boyda postu saxlamısınız. Bəli, ikimiz. 2 nəfər. Sonra mən, bizim uşaqlar mənim yanıma gəldi. Arxadan hansı ki bizlə bir yerdə hücuma keçməli idilər. Onlara Qasımov icazə verməmişdi ki, hücuma keçsinlər. Çünki ermənilər görsüydü ki, çoxluqdur, atəş açacaqdılar. 2 nəfərin oraya qalxmağını onu hiss eləmədilər. Amma çoxluq gəlsəydi, hiss eləyəcəkdilər. Sonra briqada komandiri əlaqə saxladı ki, vertolyot qalxacaq indi, vuracaq oranı, bizə koordinatlar verir. Mən həmin koordinatları təxminən xəritəsiz verdim ki, falan yerlərdir. Qalxdı və həmin yerləri vurdu. Ermənilərin xeyli canlı qüvvəsi məhv olundu. Biz o kəndi aldıq. Biz o adı nə idi? kənd Sur kəndi. Sur kəndi. Hə, biz o Əməliyyatın da adı Sur əməliyyatı. Sur əməliyyatıdır, bəli. Həmin kəndi aldıq. Həmin kəndlə də bərabər, 4 dənə yüksəklik. Çox əlverişli yüksəklik götürdük. O yüksəkliklər ki, oradan birbaşa hadrutu vurmaq əlin içindədir. Həmin kənddən biz məsələn bir neçə dənə erməni əsiri götürdük və bizim döyüşdə qalan əsgərlərin meydi ilə dəyişdik. Cəbrayılda o işlə məşğul olan məsələn döyüşdən sonra da belə yəni danışığa gedirdilər, meyitlər qalmasın deyə meyitləri götürürdülər. Yəni bu qanundur, müharibənin qanunlarından biridir ki, meyidi götürməyə, yaralıları götürməyə icazə verirlər. Müharibədən bir neçə saat sonra buna icazə verilməlidir, götürülməlidir. Sonra biz həmin yaralıları, həmin o erməni əsirlərin ki, meyitlərimizlə dəyişdik. Həmin o Sur əməliyyatında biz ermənilərdən qalma bir top, neçə qrantamyot, nə qədər avtomat, nə qədər silah, ambarda killiyin, ərzağın, sonra bir də ən maraqlı oldu ki, 1941-45-dən qalma pulamyot, su ilə işləyən. O pulamyot 41-45-dən qalma. Yəni bunlar ömür boyu ermənilər bizlə yaxınlıq eləsə də düşmən naqisliyin əldən qoymuş da. Həmişə ehtiyat özləri üçün hər şey saxlayıblar. Onları ələ aldınız siz hamısını. Ben onun hamısını biz götürdük. Onların hamısını biz götürdük. Nə qədər texnika zapsasları deyək də gətirib məsələn yığmışlar, onların hamısını biz götürdük. Ən yadda qalan döyüşlərdən biri də 93 avqust ayıydı. 15-i 93 avqust Cəbrayılın getmək ərəfəsində olan. Demək, həmin vaxtı 28 nəfərlik bir posta 50-dən artıq nayonnik hücum eləmişmiş, eləyib. Mən sənə deyərdim ki, Əlbəxa döyüş getmişdi orada. Gecə saat 4-də ermənilər oraya hücum eləmiş. Və biz, onda mən rayonduydum. Bizə gecə saat 4-də xəbər verdilər rasiya ki, bir dənə radis çıxdı, xəbər verdi ki, daşbaşı, ermənilər daşbaşını aldı. Onunla da rabitəçinin demək olar ki, səsi gəlmədi. Biz həmin vaxtı rayondan ehtiyatda olan qüvvələr oraya hücuma hazırlaşdıq, gəldik. Onda 20-30 nəfərə yaxın adam, bir nəfər Ural maşının üstündə gəldik. Biz daşbaşıya çatmamış, daşbaşı yüksəkdədir. Biz daşbaşının elə bir ki, aşağıdan getməliyik. Bu da bizim erməninin gülləsinə tuş gəlməyimiz deməkdir. Mən həmin orada Zampalit briqadaya elan elədim ki, bizim oraya girməyimiz düzgün deyil, onlar bizi vuracaq, əgər daşbaşı ermənilərdədirsə. Nəysə, indi mən təklif elədim ki, yüksəkliklə, onlara paralel olan yüksəkliklə getmək lazımdır ki, biz qabağa gələk, biz aşağı düşsək, onlar bizi məhv eləyəcək. Nəysə, sözüm keçmədi, biz gəldik, elə Məzrə kəndinə 200 metr qalmış, ermənilər bizi qrantamyotla vurdular, maşını. Maşını vurdular, kimi tullandı, kimi qaldı maşında. Mən 5 nəfərlə mən düşdük, güllə bizim üstümüzə yağış kimi yağırdı. Yəni, orada məsələn, o maşını sürən şoför həqiqətən də o qəhrəmanıdır. Güllənin altında maşını, təkəri partlamış bir maşını dala qabağa verdi, fırlatdı. Geri qayıtdı. Uşaqların bir neçəsinin, çoxun, 17-sin, 18-in döyüşdən çıxartdı, erməni gülləsindən çıxartdı. Və yolda maşının torumuzu tutmamışmış, maşın aşıb. Orada bircə nəfər öldü. O boyda əməliyyatı bir nəfər. Biz düşdük ora, demə bizim arxamızdan da rayon polis şöbəsinin rəisi gəlirmiş, Nivada, Vaqif Mərrəm. Və bunun da maşını güllüyə tutdular.
Bu cəhd tərpəndi, özün maşından atdı ki, qoy maşın çıxsın aradan. Nivada manevr elədi, aradan çıxdı. Demək, həmin döyüşdə 6-7 nəfər qaldıq ermənilərin gülləsinin altında. Polis rəisi, Zampalit brigada, 3 dənə də başqa podrazdelenyanın komandirləri. Sonra demək ki, bizim polis rəisi ilə mənim o günəyə düşmüşdü, mən quzeyə. Aramızdan 6 metr bir dənə yol keçir. 15 metr aramız var. Ermənilər məni görmür. Bunu görmürlər, məni görürlər. Bu ermənilərin elə ki alt hissəsindədir. Sonra bizim uşaqlar məsləhət gördü ki, komandirlər ki, çəkil arxadan gedən uşaqları təzə qüvvəni yığıb, əks istiqamətdə təzədən hücum eləmək lazımdır. Çünki qüvvə pərən düşdü. Bunlar getdilər, mən qaldım. Həmin vaxtı döyüşdü, həmin postda mənim qardaşım da həmin postda olmuşdu və şəhid olmuşdu gecə. Gecə şəhid olmuşdu. Mən geri çəkilə bilməzdim, onun meydini götürmək lazım idi. Nəinki onun, onunla başqalarının da meydini. Demək, 2 dəfə ermənilər cəhd elədilər ki, bizim polis rəisini mühasirəyə götürələr. Bunu özü də təsdiq eləyə bilər, özü də dəfələrlə deyib. Mənim nəyim vardı? Kürəyimdə 500 patron, sinəmdə 12 maqazin, 3 dənə də maqazin, demək, 3 dənə də maqazin avtomatın üstündə. Bəli, mən neçə saat, bəlkə 4 saat, 5 saat mən ermənilərlə atışdım. Hətta bir epizod deyim, mən orada tez-tez manevr eləyib yerimi dəyişirdim. Vaqif müəllim də mənə kömək eləyirdi ki, tez-tez yeri dəyişmək lazımdır ki, məni çox axtarırdılar. Onlara mən çox məşət eləyirdim. Həm qabağa gəlməyə qoymurdum, həm aşağı yenməyə qoymurdum, kəndə düşməyə qoymurdum. Mən imkan vermirdim, təkcə. Tək. O bir uşaqlar geri çəkilmişdi. Qüvvələri yığmağa getdi. Mən orada tək qalmışdım. Mənim arxamda da qüvvələr vardı. Onlar da kömək edirdilər. Amma əsas çox yaxın bir məsafədə mən idim, bir də rəis idi. Vaqif müəllim. Həmin döyüşdə, həmin vaxtı demək ki, ermənilər 2-3 dəfə cəhd elədilər. Mən bir neçəsini atdım, dəydi, bir ikisinə dəydi, indi bilmirəm, öldü, yaralandı. Yəni onu Vaqif müəllim. Demək, həmin vaxtı mən yerimi dəyişə-dəyişə bir ağac, armud ağacının başına çıxmışdım. Oradan məni görüb, oradan atırdım. Onda qulağım çaldı ki, ermənicən ağac dedi, mahak. Hani en mahak. Yəni deyə ağaçda, ermənicən. Bunu mən bildim ki, bunlar ağac mənim yerimi bildilər. Mən ağaçdan düşməklə, yomalanmaqla armud ağacın qrantometuna vurdular. Və mənim qarşı tərəfimdə olan Vaqif müəllim elə bildi ki, mən öldüm. Sonra mən yerimi dəyişib avtomatı dəmirini vurdum, dəmirlə. Remenin dəmiri ilə dəmirinə vurdum. Səs elədim ki, mən salamatam da. Yəni ölməmişəm. Çox sevindim. Və bir neçə saatdan sonra bizimkilər həmin siftə gecə ki, mən dediyim istiqamətdən Hərəkül batalyonu deyirlər. Həmin batalyon uşaqları əks hücuma keçdilər. Əks hücuma keçdilər və ermənilərlə bir xətt üzrə, yəni bir silsilədə ermənilərlə üz-üzə gəldi və ermənilər və bizim kəndim böyründəki kənd Məlili kəndindən bizim toplarımız, bir dənə tank gəlmişdi, Qubadlıdan gəlmişdi, mənə elə gəlir. Həmin tank demək olar ki, göstəriş verdilər ki, daş başında artıq bir dənə əskər salamat qalmayıb, həqiqətən də qalmamışdı. Dedilər ki, vurmaq lazımdır. Bəli, bizim toplar o kəndi demək olar ki, darmadağın elədi. Tank. Kəndi darmadağın elədi və bir neçə saat sonra biz həmin kəndi geri aldıq. Vaqif müəllim də çıxdı, gəldi, görüşdük, yaralanmışdı, alnından yaralanmışdı. Bir də ayağından güllə dəymişdi, ancaq şalvarından dəymişdi. O görüşdük, təşəkkür elədi. Dedi, mən gedirəm rayona, qayıdıram rayona, polisləri göndərirəm, bu da köməyə. Həmin vaxtı polislərdən də köməyə gələn olmuşdu, daşbaşı alındı, 22 dənə meyit götdük. Biri mənim qardaşım haqqında məlumat istədim ki, yerim mənə deyəsən. Dedi ki, sənin qardaşın rezerv idi, yatmışdı. Çox sayıq yatırdı o. Çox sayıq yatırdı. Birdən deyir, ayıldı ki, Pamişeniyada, yatdıqları yerdə ki, ermənilər hücuma keçir. Çünki güllələr evin üstündən keçir. Çıxdı çölə çıxan kimi bir də qayıtdı içəri ki, məni vurdular. Demək, ona 2 dənə güllə dəymişdi. Çölə çıxmaqla vurmuşdular bana. Uşaqlar qapıdan çıxmamışdılar, pəncərədən özlərini atmışdılar. Və elə salamat qalan uşaqlarda onlar olmuşdu. Bəli, bu özü qaça bilməmişdi, qalmışdı evin içində. Və bizim top vuranda həmin bu qaldığı evi də vurmuşdu. Bu da karavatın altına girmişdi, torpaq tökülmüşdü üstünə və biz onu 3 gündən sonra tapdıq.
Biz onu getdik, kənddə dəfn elədik. Hələ biz onda kətdə idik, çıxmamışdıq. Həmin gecəsi biz ailələrlə çıxdıq, getdik, başqa bir demək kətdən aralandıq. Gecə demək biz ata demirik də, biz qağa deyirik. Qağam dedi ki, iki qardaş qaydın gedin, o qəbrin üstünü torpaqlayın. Çünki ermənilər kəndə girəcək, görəcək təzə qəbirdir. Nəysə eləyərlər də. Böyük qardaşım var məndən, o da döyüşüb, Etibar Hüseynov. Biz qayıtdıq həmən kəndə. Gəldik, gördük ki, torpağı götürdük, töydük qəbrin üstünə ki, bilinməsin burada təzə qəbir var. Yəni hərbçilər, ermənilər biləcək ki, bu təzə qəbirdir, nəysə eləyə bilərlər. Və 19-u kətdən çıxdıq. 19-u kətdən çıxdıq. Demək, onun indi hal-hazırda bir övladı qalıb. Bax, bu həyat onun həyətidir. Demək, biz özümüzdən qabaq onun evin övladına bir ev tiymişik. Özümüz tiymişik bunun hamısı.